Xəzər dənizində ən böyük platformu olan Qarabağ dayaq blokunun dənizə yola salınması Azərbaycanın enerji tarixində mühüm mərhələlərdən biri kimi xarakterizə olunur. Əvvəla bu ondan xəbər verir ki, Azərbaycan enerji ölkəsi kimi öz mövqeyini möhkəmləndirir. Digər tərəfdən Azərbaycanın enerji sektoruna xarici investorların marağı durmadan artır. Xüsusən qeyd etmək lazımdır ki, sözgədən qurğu azərbaycanlı mütəxəssislər tərəfindən hazırlanıb. Bu da Azərbaycanın həm də enerji sahəsində investisiya həyata keçirən ölkələrdən birinə çevrilməsinə və öz enerji resurslarının istifadəsində xarici şirkətlərlə bərabər öz imkanlarından da istifadə anlamına gəlir. Bunu millət vəkili Vüqar Bayramov deyir. Millət vəkili ölkəmizin həyata keçirdiyi mühüm enerji layihələrindən də danışdı. Eyni zamanda Azərbaycan, beləcə də Azərbaycanın prezidentinin təşəbbüsü ilə və siyasi iradəsi ilə reallaşan layihələr yalnız region üçün deyil, eyni zamanda qitə üçün və bütövlükdə Avrasiya üçün vacib layihələrdən hesab olunur. Tab, Azərbaycan təşəbbüsü ilə reallaşmaqda olan layihədir və nəzərə alsaq ki, Cənub Qaz Dəhlizinin sonuncu elementi olan tab kəməri reallaşmaq və inşaatı başa çatmaq üzrədir. Cənub Qaz Dəhlizi Azərbaycan mavi qazının Türkiyə və Avropa bazarına çıxarılmasını təmin edib. Artıq Türkiyə bazarına mavi qaz nəqli həyata keçirilib. Avropa bazarına da Cənubi Avropa, eləcə də Mərkəz Şərqi Avropaya Azərbaycan mavi qazının nəqli 2020-ci ilin sonu və ya 2021-ci ildə həyata keçiriləcək. Və nəsədə bu imkan verəcək ki, Azərbaycan əlavə olaraq Türkiyə bazarına 7 milyard kub metr və eyni zamanda Avropa bazarına birinci mərhələdə 10 milyard kub metr, ikinci mərhələdə illik 20 milyard kub metr mavi qaz nəqli etsin ki, bu da Azərbaycanın söz gedən layihədən mövcud qiymətlərlə 100 milyard dollardan artıq gəlir əldə etməsinə imkan yaradır. Enerji sahəsində həyata keçirilən layihələr Azərbaycanın strateji mövqeyinin möhkəmlənməsinə xidmət edir. Dövlət gəlirlərimizin artması, beləcə də enerji gəlirlərimizin diversifikasiyası imkanlarını genişləndirir. Təbii ki, bu eyni zamanda sosial və məşğulluq baxımından vacibdir. Vüqar Bayramovun sözlərinə görə son hadisə, Qarabağ dayaq blokunun dənizə yola salınması bir daha təsdiq edir ki, Azərbaycan enerji ölkəsi olaraq mövcud imkanlarını genişləndirmək, hətta 90-cı illərdə kəşfiyyatı yarımçıq saxlanılan yataqlarda kəşfiyyat işlərini davam etdirmək və böyük həcmdə enerji resurslarını hasil etmək imkanına malikdir. Bu da ölkənin artan qüdrətini və iqtisadi gücünü nümayiş etdirir.